İslam. Aycan. Bayaktan işidir sende. Sen de bir sen de aile başçısısan. Bəli. Güzel atasan. Necə ki güzel iş yoldaşı olmuşsan. Bugün insanların sevimlisisən. O daxili ailəmin və fitri istedadın. Hamısı qoyaq kənara. Bax bu ailənin problemi eşidirsən. Ən böyük iddia odur ki deyir ki, baldızım 11 aylıq körpəmin qollarını kəsib. Baldız da deyir ki, Narim bəyim özü kəsib. Ata da hələ ki bir söz demir. Bilmirik kimə inanır və nəyə inanır. 1001 dənə sualın hələ birinə cavab tapa bilmirik. Qalmışıq bunların əlində. Narim bəyim. Bayaq belə bir söz dedi. Mikrofon zəhmət olmasa. Buyur, mikrofon məndədir. Dedin ki, atamla anamın dığdığından baş götürdüm, getdim. Düzdür? Bəli, evdə mübahisə edirlər bir-birlərinə. Mən istəyirəm ki, sən səmimi itiraf edəsən, amma Elnara xanım bilirəm, mani olacaq, olmasın. Sən mənə uşaqlığından danış biraz, azacıq. Uşaqlıq həyatından danış. O evdə yaşadıqların, o niyə ərə getməyindən, o evdə başını necə, baxma ona, baxma ona, sən mənə bax, sən mənə bax, mənim balam, mənim qızım. Mən bilirəm, sən orada çox zülüm çəkmirsən, asıya çəkməmişsən. Sən də üçüncü qız uşağı istəyir ki, həmişə ata, ana qayğısı görsün, nəvazişi görsün. Amma bir qızın ki, görür ki, ata ananı, ana atanı, o qız uşağı evdən baş götürüb gedmək istəyir. Deyir, elə bir ərə gedim ki, heç olmasa orada hüzur tapım, rahatlıq tapım. Amma bu yetimin balası nə evində, nə orada. Görmür, bugün də ana əl çəkmir ondan. Səmimi etiraf elə. Sən mənə düzünü de, mənə bax. Sən mənə de görüm, özünü harada xoşbəxt hiss elədin? Ata evində əvvəldən, yoxsa ər evində? Bax, bu göz yaşını onu sübut edir. Mən uşaqlığımdan necə danışım? Danış. Danış, balamsan, danış. Bölüş bizlə. O travmaları yaşamısan, çətin dolara qayıtmaq. Danış. Amma sualıma cavab ver. Harada xoşbəxt idin? Xoşbəxt olmaq üçün getmişdim. Amma xoşbəxt deyildin atanın gildə. Orada da xoşbəxt olmadım. Yoldaşımın evində də ola bilmədim. Onu tuta bilmədim. O istədiyimi ala bilmədim. Amma az da olsa oldun da orada. Kirayə çıxan vaxtı. Sadəcə kirayədə yaşadığım müddətlərdə yoldaşım var. Başqa heç sinə. Amma uşaqlığımla soruş. Sən mənə de görüm. Sən mənə de görüm. Ürək dolub boşaldıqca daha rahatlaşır. Dərdini danış. Mənim hər şeydə xəbərim var. Mən bilirəm, hər şeyi bilirəm. Hər şeyi bizə deyilir. Sən mənə uşaqlığından danış. Danış ona. Bilirəm, çətindir. Danış. Nənəmin evində böyümüşəm. Kimin evində? 6 il nənəmin evində qalmışam. Niyə? Çünki atam həbsxanada olub. Həbsxanada olub. Aton, nə işin bəl? Anam bilir. Anam bilir. Sən də bilirsən. Deməyəm bana. Mənim məktəb həyatım parça-parçadır. Yəni, bir il orada, bir il burada, iki il orada, bax belə. Yəni, həyatım belə parça-parçadır da, yəni.
Bir sözlə, sənin uşaqlıq həyatın paramparça. Bəli. Uşaqlığını yaşamadın. Xeyr. Danış. Danış, ürəyim boşalsın mənim balam. Danış. Mən 6 il nənəmcildə böyümüşəm. Mən nənəmcil, daimcil saxlayıb. Mən 4-cü sinifə qədər, yəni əlaçı oxumuşam da, yəni super yaxşı oxumağım, yazmağım. Sonra atam gəldi psixanadan. Biz artıq anamın ərə getdiyi, evə getdiyi. Sonra nə bilim, bir il orada məktəbə getdim, 2 il burada, bax belə-belə, yəni. Aha, belə. Ananın ərə getdiyi, evə getdi. Onda belə çıxır ki, sən öge yatağın yanında böyüdün. Yox, yox, öge yatazadı olmayıb, heç nə. Sadəcə 3-4 yaşından mən nənəmgil böyüdüblər. Hə. Mən 4-cü sinifə qədər, mən həbsxanada olduğuna görə atam, mən nənəmin evində böyümüşəm. Sonra o gələndən sonra mən... Öz evinizə qayıtmışam. Hə, sonra hə, qayıdım hə, öz evinə. Təbii ki, uşaqlar da gedməlidir də, yəni. Sonra onun üstündə, yəni ev tikdik. Yəni belə-belə, amma məktəbim, necə deyim, mənim arzularım yarımçıq qaldı. Bəli, arzularım yarımçıq qaldı. Mənim təhsilim, ən birinci növbədə təhsilimdən başladı ki, psixoloji problemlərim ondan yəni başlandı. Mənim təhsil, məktəblərimi... Nə arzularım var idi? Nə olmaq istəyirdi? Mən heç arzularımı qoydular ki, heç xəyalını qura bildim. Nə olmaq istəyirdin, nə? Yaxşı oxuyurdum. Bilirəm ki, onu 4-cü sinifə qədər müəllim olmaq. Müəllim olmaq istəyirdim. Həkimliyi də olmaqsa, həkim də olmaq istəyirdim. Kursa gedmişəm. Mən elə istəyərdim ki, hər şey sənin rəyincən olsun. İndi də gec deyil. Sən yaxşı anasan. Uşaqlarının qayğısına qalan anasan, Narin bəyim. Sən yaxşı anasan. Mən istəmirəm ki, mənim də uşaqlarım də olsun. Ona görə də barışmaq lazımdır. Amma Narin bəyim istəmir ki, öz yaşadığı həyatı barışmaq. Qarşı həyatı, onlar da yaşasın. Ona görə də bütün ailə istəyir. Amma istəmədən yaşadır. Hə, iki tərəfdən mani olurlar. Barışmaq da istəyir. Bəzən analar... Həddən artıq yaxşı olurlar. Hər şeyin bir həddi var da. Yəni, siz həddən artıq çox onu qoruyursunuz. Görürsünüz, dediniz, qorxuram, kiraya gedəndə baldızı gələr, qarışar, neynəyər. Yəni, o, biz hiperapeka deyirik də ona da. Yəni, həddən artıq, lazım olduğundan həddən artıq çox qoruyursunuz. Biraz onlara sərbəstliyi verməlisiniz.